Qəza zolağından İsrail ərazisinə daxil olan yüzlərlə terrorçu məhv edilib. RTV xəbər verir ki, bu barədə İsrail Müdafiə Qüvvələri məlumat yayıb. Vurğulanıb ki, son bir neçə saat ərzində İsrailin quru qoşunları və hava qüvvələri ölkənin cənubunda bir sıra məntəqələrdə əməliyyat keçirib və yüzlərlə terrorçunun qarşısını alıb. Bundan başqa iki təyyarə Karni keçid məntəqəsi yaxınlığındakı təhlükəsizlik hasarını keçməyə cəhd edən terrorçuları zərərsizləşdirib.